Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti və Dövlət Yanğından Mühafizə Xidmətləri Bakı şəhəri, Nərimanov rayonu, Nazim Haciyev küçəsi 34 ünvanında yerləşən Rav MTK-ya məxsus çoxmərtəbəli yaşayış binasında təhsil keçirir. Təlim şərti yanğın həyecan siqnalı ilə yanğın texnikalarının yaşayış binasına, həmçinin su hovuzuna yaxınlaşa bilməsi və ümumilikdə ərazidəki yanğına qarşı əməliyyat şəraitinin qiymətləndirilməsi məqsədi ilə keçirilib. Təlim zamanı şəxsi nəqliyyat vasitələrinin nizamsız park edilməsi və süünün maneə səbəbindən yanğın avtomobillərinin yaşayış binasına və istismara yararlı yanğına qarşı su hovuzuna sərbəst şəkildə yaxınlaşa bilmədiyi müəyyən olunub. Bundan əlavə, qəza işıqlandırma sisteminin olmaması Binanın ilkin yanğın söndürmə vasitələri ilə tam təmin edilmədiyi, elektrik təsərrüfatının, elektrik qurğularının quraşdırılması qaydalarını tələblərinə cavab vermədiyi və yanğın xəbər verici siqnalizasiya qurğusunun tam sahəyə quraşdırılmadığı müəyyən edilib. Qeyd olunan nöqsanların aradan qaldırılması barədə binanın yanğın təhlükəsizliyinə məsul şəxslərinə şifahi və yazılı tapşırıqlar verilib, eyni zamanda yaşayış binasının sakinləri ilə yanğın təhlükəsizliyinin təmin olunması barədə maarifləndirici söhbətlər aparılıb nəzərə çatdırılıb ki, yanğın və digər fövqəladə hadisələr zamanı xilasetmə və yağış söndürmə avtomobillərinin, digər iri qəbaretli xüsusi təyinatlı texnikaların binaların həyətinə maniyəsiz daxil olması, çevik şəkildə döyüş vəziyyətinə gətirilməsi və əməliyyatların effektivli keçirilməsi, hətta belə su hovuzları və hidrantlardan rahat istifadə üçün avtomobillər yalnız təyin olunmuş yerlərdə bir-biri ilə ara məsafəsi gözləməklə digər avtomobillərin sərbəst keçid imkanı təmin olunmaqla park edilməlidir.